Nəsimru ayə məhkəməsində Tovuzda 10 yaşlı Nərmin Quliyevanı qətli etdirməkdə təqsirləndirilən İlkin Süleymanovun həbs qətimkan müddətinin uzadılması ilə bağlı verilən vəsatədə baxılıb. Bu barədə Süleymanovun vəkili Əli Baba Rəzayev məlumat verib. O deyib ki, məhkəmə istintaq orqanının vəsatətini təmin edib və Süleymanov barəsində həbs qətimkan tədbiri 4 ay müddətində artırılıb. Qeyd edək ki, Tovuz rayonunun Dondar quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qəsdən öldürülməsi faktı ilə bağlı Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və baş prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondarqış çökənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimov oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyaviy ekspertizalar təyin edilmiş və digər zəruri istintaq hərəkətləri aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən İkinci Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süynə daş örtüyünün zərindən Quliyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştiraki ilə dindirdilərkən törətdiyi əməli tam etiraf edib. Tovuz rayon məhkəməsi Süleymanov barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçib.